1742-ci il mayın 28-də ilk üstörtülü süni çimərlik hovuzu yaradılıb. Bu hovuzun ilk istifadəçiləri London sakinləri olub. 28 may salatların əvəz olunmaz hissəsi olan mayonezin yarandığı gündür. Tarixi 1756-cı ildən hesablanan mayonez Fransanın Maon şəhərində bir aşbaz tərəfindən hazırlanıb, adının da şəhərin adından götürüldüyü düşünülür. 1927-ci il mayın 28-də məşhur keman ustası Azərbaycanın xalq artisti Habil Əliyev anadan olub. Habil Əliyev 1953-cü ildən Azərbaycan Dövlət Filarmoniyasında əvvəlcə rəqs ansamblında müşayiətçi, sonra isə trioda kemança ifaçısı kimi fəaliyyət göstərib. Onun ifasında Sarı Gəlin, Qara Gilə, Sona Bülbüllər və digər xalq mahnıları mədəniyyətimizin qızıl fonduna daxildir. Geniş repertuarlı musiqiçi Azərbaycan xalqının milli sərvəti sayılan Seygah, Şur, Çahargah, Ras, Mahur, Zəminxarə, Bayatı Qacar, Bəstənigar muğamlarının yeni ifa tərzini formalaşdırıb. Görkəmli sənətkar 2015-ci il sentyabrın 8-də dünyasına dəyişib. ...1947-ci il mayın 28-də görkəmli bəstəkar, Azərbaycan Bəstəkarlar İttifaqının sədri, UNESCO-nın sülh artisti, xalq artisti Professor Frəngiz Əlizadə anadan olub. Frəngiz Əlizadə müasir Azərbaycan musiqi mədəniyyətinin dünya miqyasında ən tanınmış simalarındandır. O, müxtəlif janrlarda bir sıra musiqi əsərlərinin müəllifidir. İntizar, Sənin Adın Dənizdir, Ağatlı Oğlan operaları, Boş Beşik baletləri, Muğam Sayağı, Oazis, Dərviş, Apşeron müxtəlif ifaçılıq tərkibi üçün instrumental əsərlər, konsertlər bəstəkarın yaradıcılığını əks etdirir. Yaradıcılığı ölkə xaricində də rəğbətlə qarşılanan bəstəkar son illərdə xarici ölkələrin musiqi kollektivlərinin sifarişi ilə də iri miqyaslı əsərlər ərsəyə gətirir. ...1963-cü il mayın 28-də stend atıcılığı üzrə Olimpiya çempionu, Dünya və Avropa çempionu Zemfira Meftahəddinova anadan olub. Zemfira Meftahəddinova Sidney Olimpiya oyunlarında Azərbaycanın stend atıcılığı üzrə yığma komandasına ilk qızıl medalı qazandırıb. O, 2004-cü ildə Afinada keçirilən Olimpiya oyunlarında bürünc medala layiq görülüb. Pekin Olimpiya oyunlarının iştirakçısı olub. Zemfira Meftahəddinova 1994-cü ildən polis orqanlarında işləyir. 1970-ci il mayın 28-də tibb sahəsində mühüm yenilik edilib. Qərbi Almaniya xəstəxanalarının birində ilk dəfə sinir hüceyrəsinin köçürülməsi əməliyyatı həyata keçirilib. 1999-cu il mayın 28-də Leonardo da Vinci'nin şah əsəri Axşam Yeməyi adlı tablosu 22 il davam edən restavrasiyadan sonra yenidən Milan şəhərində sərgilənməyə başlayıb.